Bara müəllim, Ermənistan Respublikası Partiyasının milletvekilleri belə bir bəyanat irəli sürdülər ki, Ermənistan Qarabağı Azərbaycana qaytara bilər. Bu nə dərəcədə real görünür? Hansı məqsədə xidmət edir bu bəyanat? Ola bilər ki, o partiyanın milletvekilleri oturup düşünüp ve görüp durar ki, bunların başka yolu yoktu. Yani bunlar o ola bilər ki belə, inanmağım gəlmir, ama ola bilər ki o deputatlar indi istəyərlər ki o yazıq erməni xalqına xidmət eləsinlər. Bizim torpaqlar qayıtmalıdır, bütün işğal altında olan torpaqlar qayıtmalıdır. Özdə belə də qeyri-şərtsiz. Qeyri-şərtsiz qayıtmalıdır. Bugün Azərbaycan bütün dünyada tanınıb. Möhtərəm prezidentimizin apardığı siyaset Azərbaycanın nələrə qadir olduğunu və nələr etdiyini bütün dünya ictimaiyyətinə sübut edib. Tək Qafqazda demirəm, bəlkə də hələ bir Qafqaz ətrafında da bəzi hallarda, müəyyən illərdə heç bir layihə yəni Azərbaycanın razılığı olmadan aparıla bilməz. Beynəlxalq layihələrdir, bəli. Bəli, yəni bunların hamısında Azərbaycanın üçün. Ondan başqa bugün Azərbaycanın güclü ordusu var. Bugün Azərbaycanın iqtisadiyyatı var. Bugün Azərbaycan xalqının yəni möhtərəm prezidentimizə olan birliği, inamı, bunlar hamısı dünya ictimaiyyətinə sübut edib. Bilirsiniz, mən bunu bir iki dəfə demişəm, bir epizod da yada salmaq istəyirəm ki, məsələn, Avropa oyunları devrində yadızda deyəyim ki, Ukraynadan olan idmançı, amma erməni millətindən olana, o təltif olunan zamanda yəni, zal öz etirazını bildirdi. 60-70 min adam eyni vaxtda etiraz edəndə, məsələn, möhtərəm prezidentimiz əlin bir kəlmə belə eləməklə, yəni o 70 min adam bir saniyənin içində təslim oldu. Yəni bu möhtərəm prezidentimizə olan sevgidən, məhəbbətdən əmələ gəlir. Belə bir iddialar irəli sürülür ki, məsələn, mənim deputat ona görə bu fikri səsləndirir ki, artıq Ermənistan çıxış yolu yoxdur. Azərbaycan qüdrətli dövlətə çevrilib, Ermənistansa sosial problemlərdən məhv olur. Bəli. Müharibə eləyib biabırçı şəkildə məhv olmaqdansa xoşluqla torpaqları qaytarmaq məcburiyyətindədir. Bilirsiniz, həməşə olub müharibə belədir. Mən özüm Şuşada böyümüşəm, Şuşada boya başa çatmışam. O yəni biz müharibə etməmişik. Çünki biz müharibə eləyib uduzmamışıq. O zaman devir üçün belə idi ki, yəni Xankəndində iki Sovet ordusundan qalma diviziya var idi. İki orada 366-cı mato atıcı polk var idi. Onların silah sursatından istifadə etməklə, onların o qüvvələrindən oradakı xidmət edənlərdən, ümumiyyətlə hamımız bilirik ki, kimlər çox kömək edibdi. Belə, yəni bizim müvəqqəti o məğlubiyyətimiz ondan əmələ gəlibdi. Ancaq bu gün o zaman deyil. Bu gün Azərbaycan yəni bizim bilirsiniz ki, gün ərzində təxminən gün ərzində ermənilər sərhədimizi 100 dəfə pozmağa cəhd edirlər. Atəş açırlar. Yəni dinc əhalini təsərrüfatla məşğul olan, elə belə sadəcə uşaqdır da çıxıb bağda bağçada oynayan bu insanlara atəş açırlar. Amma bütün bunlara baxmayaraq bugün Azərbaycan ordusu onların dərsini verir, cəzasını verir və möhtərəm prezidentimiz də bir daha yadınızda olar. Almaniyada möhtərəbər tribunadan dedi ki, ermənin nə işi var Ağdamda, Füzulidə, gəlsin və orada ölsün. Gəlməsin, ölməsin. Bəs niyə tikinti aparılmalıdır? Ali məktəb açırlar, məsələn. Nə açırlar? Ali məktəb açdılar, nə bilim, tikintilər, bina tikintilər. Erməni bunu bax, gözün dünyaya açandan həməşə o provokasiya ilə məşğul olur. Ah, məktəb açanda nə məktəb açacaqdır? Orada məsələn, Şuşada
Texnikomların binası var. O binalar orada var. Cüzi təmir etməklə yəqin ki belə qaldı da Ermənistanda əhali var. Can o gəlsin hələ Dağlıq Qarabağda da bir oxumağa gəlsin. Kim gələcək? Ermənin bura bax. Ağlı olanı, ağlı başında olanı, imkanı olanı, əyağı yer tutanı hamısı Ermənistandan, Qarabağdan köçüb gedibdirlər. O adamlar qalıbdırlar ki, onlar ölümə məhkumdurlar. O adamlar qalıbdırlar ki, onların getməyə gəlməyə imkanı yoxdur. Bir də müəyyən o vəzifə sahibləri olan adamlar var ki, onlar qalıbdırlar orada. Orada o Ali Məktəb aşmağına diyor, Ali Məktəb nə olsun? Bravo. Binalarda durur, köhnədən bizim binalardır. Bəli, erməni içində biraz emosiyadan, əhəkdən yaxıb deyəcək ki, nə bunu bravo elədim. Müəyyən yerlərdən də yardımın, köməyini alacaqdır. Ancaq əsas məsələ olduğu üçün onun içində oxuyan tələbələr olmayacaqdır. Ermənistan Ali Məktəblərində bravo. Qalıb, hələ təzdən bura bir 400-500 kilometrdə yol gedir, gəlir, o hansı iqtisadiyyatla gedir, nə ilə gedir, o tələb orada nə eləyəcək, onlar bilmir ki, o torpaq bizimdir. Biz, yəni, ağlı başında olan erməni bilir ki, biz hər dəqiqə ora gedə bilərik. Və bizim gedəndə ordu gedəcək. Ordu gedəndə, bəli, ordu nələr eləyə bilər. Ermənin ağlı başındası bunu bilir. Bana ben neye göre bak, çok meraklı bir faktör. Bak, Fransa'da terör oldu bildiğiniz. Yani. Bütün dünya kanalı. Hiçbir bizimkilere karşı. Yani. Bilirsiniz, terör pis şeydi. Ben de onu lanet diyorum. Çünkü biz sizden terör. O terroru biz Azerbaycan'da daha çok yaşadık. Ama evet. Bizim başımıza gelenler olanda ne dünyadan ne de hiç komşulardan. Hiç bizi ağlayanlar el olmadılar. Ümumiyyətlə, terror bizsiz nətər günahsız insanların ölümünə səbəb olur. İnsanlar yaralanır, şikəst olur. Mən də pis deyirəm terroru. Çünki terror nə deyəcəm? Heç bir əlaqəsi olmayan. Adicən, orada Fransa'da olubdur, məsələn, gebdilər teatra baxmağa. Bu insan geb teatra baxmağa. Ömrə bax, terrora məruz qalması düzdür, o belə şeydir. Ondan da başqa, məsələn, hər şeyi dünyada bugün bilsiniz, bu, dinlə bağlayırlar. Avropada miqrantlara qarşı çox haqsızlıqlar olub. Miqrant da öyle, onun elə belə yalandan adını qurdular. Onlar köşkündür. Artıq məsciddə bağlanır. Hə, köşkündür. İndi bağlanır, yəni onların belə... Mən belə deyərim ki, onların hamısı onların qorxusundandır. Onlar qorxur ki, belə hərəkətlər edirlər. Ancaq onlar o istər miqrantlara, istər o məcburi köşkünlərə, onlar əl uzatmalıydılar. Onlar kömək eləməliydi. Bu adamların başına bombanı dağıdan da, tökən də bunlardır. Qarşılamayan, təzdən onu bura bax, gəmilərdə, bərələrdə batırıb öldürən də bunlardır. Əşdiklərini biçdilər də tanısın. İndi bilsiniz nətər, bu insanlar, biz belə deyək, tək ki, biz köydən Allah baxır hər şeyə. Kimə nə cəza verilməlidir, verir və verəcəkdir. Olmamalıdır belə şeylər. Terror deyilən şey, mən də pis deyirəm onu, lazımsız bir şeydir. Amma gərək onlar Vaxtında bu hisslərə biraz ayrı cür baxıydılar. Biraz, bilsiniz, danışanda humanistlikdən danışırlar, danışanda demokratiyadan danışırlar, danışanda yəni Avropa dəyərlərindən danışırlar, ancaq belə götürəndə Azərbaycanın 1 milyon məcburi köşkünü oldu. Demək olar ki, heç kim buna bir baxmadı, Azərbaycan tək buna. Hə, amma Avropanın, Avropa deyirsən, Avropa Birliyi deyirsən, bir belə 50-60 milyon əhali üçün 200 min məcburi köşkünü onlar miqrat adında da yerləşdirə bilmədi. Və mən belə deyərəm də, məsələn, Almaniyanın özündə il ərzində,
Demək olar ki, hər gün, təxminən 2 miqrantlar yaşayan o yerlərə gün ərzində təxminən 2 basqın olub. O yerləri yandırıbdılar, o hücumlar olub. Məsə onlar da insandı, onlar da Allah Tala yaradı, onlar da hüquqları var, onların da bura hansısa bir yaşama haqqı var. Son olaraq, ATƏT Minsk qrupu ilə bağlı. Bəli. Siz şəxsən ATƏT Minsk qrupunun tərkibinin dəyişdirilməsinə razısınız, yoxsa bu qrupun fəaliyyətini imtina edə bilərik mi? Bilirsiniz nədir? ATƏT Minsk qrupunun tərkibinin dəyişilməməyi, onlardan imtina eləməyimiz nə isə dəyişməyəcək. Çünki dünya ədalətsizdir, haqsızdır. ATƏT Minsk qrupu kimdir? ATƏT Minsk qrupuna Amerikadır, Rusiyadır, Fransadır rəhbəri edənlər. ATƏT Minsk qrupuna gələn, Fransadan gələn nümayəndə mənim fikrimi deməyəcək ki, öz ölkəsinin fikrini söylüyür. Rusiyadan gələn, Rusiya 1 milyarddan artıq hələ bizim bildiyimiz təmənnasız silah vermişdi ermənilərə. Bilmədiklərimiz görünələr var, həməşə də yəni, kömək eləyir. Təzdən bunu danışaq. Amerikanın özü maddi yardım verir, kömək eləyir pulla. Sonra da demokratiyadan danışır. Mən deyilə, Qarabağa əgər bu yardım edirsə, kömək edirsə, mən evimlə, eşiyimlə məhrum olmuşam. Və Azərbaycanın o 1 milyon evimlə, eşiyimlə məhrum olub. Nəyə görə bu ancaq erməniyə yardım göstərir, amma Azərbaycanlıya yox? Və fikirləşmir ki, bu 1 milyon Azərbaycanlı, burada məcburi köşkün var, öz doğma torpağındadır. Ona görə bunların bu ikili standartı, ədalətsizliyi var. Mən hesab edirəm ki, mən öz fikrimdir ki, biz torpaqlarımızı azad eləməliyik. Torpaqlarımızı azad eləmək üçün möhtərəm prezidentimizin ətrafında sıx birləşməliyik. Azərbaycan ordusu da sözün deməlidir. Əgər erməni könlü xoşluqla çıxmayacaqsa, biz deməli ordu ilə torpaqlarımızı azad eləməliyik. Yəni, bizim buna hüququmuz var. Dünyanın hər bir yerində gedib, Rusiya Çeçenistanı bombalayırdı. Nədən ötəri? Deyirdi, terrorçular var, cinayətkarlar var. Dünyanın hər bir yerində darbadan dağıdırlar ki, terrorçu var, cinayətkar var, nəzarətsiz zonalardır. Bəli, bizim də ərazilər bugün nəzarətsizdir və bizim o torpaqlar, bütün dünya, ölkələr, hamısı Dağlıq Qarabağın Azərbaycan ərazisi olmağını qəbul edir. Və biz öz torpaqlarımızı təmizləmək üçün əlbəttə terrorçulardan, cinayətkarlardan, canilərdən azad etməliyik. Bu bizim hüququmuzdur. Çox sağ olun. Sağ olun.